sevginin olmadığı yerde ağıl da axtarmamaq lazımdır. Bunu kim demiş? Məşhur yazılardan Dostoyevskinin sözüdür. Çox ciddi bir cümlədir bu. Yəni, sevgi mühiti yaratmadığımız bir sinifdə əlbəttə ki, ciddi problemlərlə qarşılaşmış ola bilərik. İlk sinifdəki bu mənfi davranışlardan lap birincisində nə var? Şagirdləri və sinifi sevməmək. Bu, əlbəttə ki, ciddi bir sıxıntılara səbəb ola bilir. Sevgidən kasıb olan, əlbəttə ki, savaşın, müharibənin zəncini olacaqdır. Müəllim də sevgi zəncini olmalıdır. Müəllim sevgi zəncini olmalıdır. O, bütün heç bir şagirdini çalışqan, təmbəl, gözəl, çirkin, mədəniyyətli, mədəniyyətsiz deyə ayırmamalıdır. Ümumiyyətlə, bir şey unutmamalıyıq ki, gözəl insanlar zəif şagird bərabərdir. Sevilməyən müəllim. Bu bərabərlik işarəsi zəif şagird bərabərdir sevilməyən müəllim. Unutmuruq ki, beynə gedən yol ürəkdən keçir. Yəni biz şagirdlərimizin beyninə nə isə vermək istəyirsə, ora hansısa bilikləri ötürmək istəyirsə, ora gedən yol ürəkdən, qəlbdən keçir. Bunu bilməliyik. Yəni biz özümüzü şagirdlərə sevdirməliyik. Şagirdlər bizi sevdiyi zaman o zaman daha fərqli nəticələr almış olacaq. İndi ola bilsin ki, bəzi müəllimlərimiz deyir ki, istəyir sevsinlər, istəyir sevməsinlər, özləri bilər. Mən dərsimi mükəmməl keçirəm, mən dərsə sinifə vaxtı-vaxtında girirəm, vaxtı-vaxtında çıxıram. Bəzən bilər istəyir sevsin, istəyir sevməsin. Mən onsuz mükəmməl müəlliməm deyənlər varsa, məncə bu fikirdən uzaqlaşmaqda fayda var. Müəllimini sevən şagird əsla onu incitmək istəməz. Mən müəllimimi sevirəmsə, gecə yatmaram, gündüz dincəlmərəm, oxuyaram. O müəllim məndən inciməsin deyə, məndən küsməsin deyə hər bir zəhmətə qatlanaram. Ta ki, o müəllim məni sevsin. Müəllimin işə yeni başlamış olması da sinifdəki müəllim-şagird münasibətlərindəki problemlərə əlbəttə ki, mənfi təsir göstərir. Müəllimin dərsə işə yeni başlaması, məktəbin idarə heyətini, məktəbin problemlərini bilməmiş olması, digər müəllimləri tanımamış olması, bu da ki, nə olur? Pis niyyətli şagirdlər tərəfindən o sui istifadə oluna bilər. Məsələn, müəllim nə deyirlər müəllimə? Müəllim, biz bunu həmişə belə eləyirdik də. Deyə bilərlər, çünki müəllim məktəbə təzə gəlib, adətləri, ənənələri, qayda-qanunları, həmin məktəbə aid olan xüsusi, sadəcə o məktəbə xas olan halları bilməmiş ola bilər. Və yaxud da ki, məktəb idarəsi icazə verdi deyib aldada bilərlər müəllimləri. Və yaxud da ki, filan kəsin xəbər var. Çünki o müəllim yeni gəlmiş, heç kimi tanımır, heç kimi etmir. Bu da ki, sinifdəki o cür mənfi hallara gətmiş olmuş ola bilər. İki ən böyük problemlərdən birisi də gözəl insanlar, mənəvi ehtiyacların qarşılanmaması. Baxın, sinifdəki problemlərin başında gələn hallardan birisi də mənəvi ehtiyacların qarşılanmaması. Yəni, şagirdlərin zehinlərini, baxın, zehinlərini, beyinlərini doyurduğumuz kimi biz onların ürəklərini də, qəlblərini də doyurmalıyıq. Onların həm maddi, həm mənəvi atası olmalıyıq. Yəni, həm beyninin, həm də ruhunu doyurmalıyıq. Onları mədəniyyət eroziyasının ortasına atmamalıyıq ki, bugün dünyada eroziya yaşanır, amma biz şagirdlərimizə sahib çıxmalıyıq və onları mədəniyyət eroziyasının ortasına atmamalıyıq.